Son vaxtlar Bakı şəhərində tıxac problemi gündəmdən düşmür. Bununla əlaqədar studiyamızın qonağı Bakı şəhər dövlət yol polisinin İctimaiyyətlə əlaqələr şöbəsinin rəisi polkovnik leytenant Vaqif Əsədovdur. Xoş gəlmişsiniz Vaqif müəllim. Salam. Fürsətdən istifadə edib bütün sürücüləri nəzərinə çatdırmaq istəyirik ki, sabah Bakıya rəsmi səfərlə Belarusiya prezidenti Aleksandr Lukaşenko gələcək. Bununla əlaqədar paytaxtın mərkəzi küçələrində, Niyazi küçəsində, İstiqlaliyyət küçəsində, Parlament prospektində, Hüseyin Zavid prospektində, Mehdi Hüseyin küçəsində, Neftçilər dairəsində, Neftçilər prospektində nəqliyyat vasitələrinin hərəkəti məhdudlaşdırılacaq. Sürücülərdən xahiş olunur ki, alternativ yollardan istifadə eləsinlər. Mən bir şeyi başa düşmədim. Neftçilər prospektinin alternativ yolu hansıdır? Siz jurnalistlər şəhərin küçələrini heç tanımırsınız. Yadınızda saxlayın, Neftçilər prospektinin alternativ yolu belədir. Maşınla girirsiniz bulvara, maşından çıxırsınız, tullanırsınız dənizə. Bax belə üzə-üzə çatırsınız Əhmədliyə. Rahat, tıxac yox heç zaman. Aydındır. Vaqif müəllim, yol polisində rüşvətxorluğa nə vaxt son qoyulacaq? Rüşvətxorluq belə necə başa salmışsa yol polisində. Əşi, xoşunuz gəlmir, gedin alternativ ölkədə yaşayın. Çoxdan da sizdən soruşmaq istəyirəm. Bu radarlar var, hə? Çox üzr istəyirəm. Radar yox bizim çörək ağacımız. Olsun. Niyə görə radar işarəsində R hərifi yox, İ hərifi yazılıb? Çünki radar işarəsini Qarabağlı fikirləşib. Qarabağlılar da bildiyiniz kimi radara İ radar deyir. Hamını narahat eləyən bir sual. Buyurun. Maşına vurulan plonkaların tündlüyü neçə faiz olmalıdır? Bu sizin istənilən məmurla qohumluğunuzdan asılıdır. Əgər siz hansısa nazirin oğlusuzsa, deməli plonka misal üçün 80 faiz ola bilər. Əgər siz hansısa nazirin batısı oğlusuzsa, deməli plonka 50 faiz ola bilər. Yox, əgər siz hansısa nazirin qohumu dəyilsizsə, onda 100 faiz. 100 faiz plonka vurula bilər? Yox, 100 faiz maşınınızı ştrafnoya basacaqlar. Elə çıxır ki, məmur övladları yollarda istədiklərini eləyə bilər? Bu heç də belə deyil. Misal üçün, mən bu studiyaya gələndə bir məmur övladını saxladım. Çox ciddi bir naruşen eləmişdim. Çıxdı maşından, başladı məni hədələməyə. Ay, nə bilim, Vaqif müəllim, sənin paqonlarını çıxatdıracam, səni işdən çıxatdıracam. Mən belələrini çox görmüşəm. Açarını əlindən aldım, maşını da saldım ştrafnoya. Siz də deyirsiniz, məmur oğlu. Üzr istəyirəm. Alo, bəli, Nuşirəvan müəllim. Nuşirəvan müəllim bizim qorqayının rəisidir. Bəli, Nuşirəvan müəllim. Bəli, mən saxlamışam. Bəli, yaxşı tanıyıram kimin oğludur. Nuşirəvan müəllim, xahiş edirəm, məni işdən çıxartmayın. Lazımsa üzr istəyirəm. Nə oldu, Vaqif müəllim? Mən çox üzr istəyirəm. Sizə jurnalist lazım deyil. Yox, lazım deyil. Nuşirəvan. Nupagadi.